Sayışmışım dayanır bir dağ teki, dağlar koynunda şeki dayanır. Tamamilə yenilənmiş Narınqala istirahət mərkəzinə xoş gəlmisiniz. Narınqala istirahət mərkəzi meşədə yerləşən 21 rahat kateç təklif edir. Bu kateçlər müasir avadanlıqla təchiz olunub. Narınqalada əyləncəni təmin edən möhtəşəm uşaq əyləncə meydançası, bilyard, tenis, voleybol, futbol meydançaları, hovuz da mövcuddur. 24 saat xidmətinizdə olan restoranda peşəkar aşpazlar tərəfindən milli və şəki yeməkləri hazırlanır. Hətta siz tədbirlərinizi açıq havada 400 nəfərlik möhtəşəm yay banket zalında keçirə bilərsiniz. Narınqala istirahət mərkəzinin fərqliliklərindən biri də təkrar edilməz mənzərəyə sahib olan Şam meşəliyidir. Gözəl təbiət bir sözlə əsl istirahət Narınqala ailəvi istirahət mərkəzində.